Salam dostlar, bugün sizə aşağı büdcə ilə keyfiyyətli santexnikayı necə etmək olar o haqda danışmaq istəyirəm. Videonun axırında sizə maraqlı bir kombi də göstərəcəm. Çox büdcəli və qiyməti münasib olan. Yəni, düşünürəm ki, hər bir sizə maraqlı olacaq. Ona görə də videonun sonuncu izləyin. Aşağı büdcəli santexnika deyəndə biz tam keyfiyyətsiz təmir nəzərdə tutmuruq. Misal üçün, bəzi insanlara deyəndə ki, normal trap 150-200 manatdan başlayır, duş trapı. Deyirlər ki, çox bahadır, çünki türk trapları var 50-60 manata. Mən özümdən misal gətirmək istəyirəm. Düzdür, utanıram onu deməyə, amma deyəcəm. Mənim özümə türk trapı hədiyə elədilər və mən o trap təxminən 60 manat qiymətindədir. 60 sm, belə üstü paslanmaz poladdan olan bir trapdır. Və mən onu yəni öz evimdə duşa qoydum və mən hər çiməndə onun bütün konstruksiyasını sökürəm ki, oradan su keçsin. Çünki su daim üzərində qalır və onun su keçiriciliyi yoxdur. İndi mən sizə aşağı büdcəli normal trapı göstərmək istəyirəm. Misal üçün, bu Alkaplast trapıdır, 55 sm-dir. Təxminən qiyməti 200 manatdır. Trafın belə bir maralı konstruksiyası var. Burada şariklər var. Su quruyanda bu şariklər düşür bura və kanalizasiyadan pis qoxu gələndə şariklər daha da çox aşağı basmaqla dəliyi tam qapıyır. Yəni, heç bir pis qoxu, siz aylarla da evdə olmasaz, heç bir pis qoxu sizin hamam otağınıza keçməyəcək. Bax, konstruksiyası bu şəkildədir, görürsünüz. 2 ədəd kürəcik var burada. Bu kanalizasiya çıxışıdır. Buradan külək gəldikdə bunların üstündən basır və daha da bərk sıxır onları. Və beləliklə də yəni, pis qoxular kanalizasiya keçmir. Bu konstruksiyanı açıb təmizləyib yerinə salmaq da mümkündür. Və bu da trapın özü. Gördüyünüz bu konstruksiyanı saldınız bura. Və salam, hazırdır. Yəni, bunu evdar xanım da eləyə bilər. Bunu təmizləmək üçün usta da lazım deyil və qeyd etmək istəyirəm ki, trap dəqiqədə 48 litr su keçiriciliyinə malikdir. Heç bir türk trapın üstündə mən əminəm ki, gördüklərindən söhbət edirəm. Dəqiqədə neçə litr su keçirə bilir, o göstərici qeyd olunmayıb. Misal üçün, 200 manata büdcəli trap. Büdcəli, deməli, türklər demişkən, Ancaster, divar içi sistem ala bilərsiniz. Bu, Ecə firmasının məhsuldur və belə kranın, divarçı kranın təxmini qiyməti 130 manatdır. Mən düşünürəm ki, hamı belə bir kran ala bilər. Divar üstü kran da təxminən 110 manat olacaq və 110 manata o daha, yəni müasir olmayacaq, belə deyək. Amma burada müasir sistemdir, divarçı çox etibarlı və qiyməti də münasib. Sistemimizin ən bahalı hissəsi boru hissəsidir. Ən bahalı və ən də vacib olan sistemlərdən biridir. Yəni, biz plastik sistemlə işləyəndə orada calaqlar çox olur, təzyiq və məhsuldarlıq düzgün paylanılmır. Amma burada, bu kollektor sistemində biz tam etibarlı, heç bir birləşmə yerdə olmamaq şərtilə bütün isti-soyuq su təchizatımızı bura yığırıq. Bu bizim soyuq su kollektorumuzdur, bu isə isti su kollektorumuzdur. Kollektor kimi ən büdcəli bugünkü gündə kas kollektordur. Düzdür, o qədər gözəl olmasa da, amma öz funksiyasını yerinə yetirir və yetərincə aşağı büdcəli kollektordur. 7-8 manat arasıdır bu kollektorun bir çıxışı. Yəni, bundan ucuz kollektor Azərbaycanda yoxdur. Burada biz nə edəmişik? Deməli, burada gələcəkdə ehtiyat çəni olacaq, ehtiyat su çəni və yəni, onun üçün çıxışlar var. Bəzən müştərilər deyir ki, hər şeyin ən yaxşısını istəyirik, o zaman biz başqa şeylər seçirik. Amma aşağı büdcə olanda və qənaət etmək lazım olanda biz kasın vintillərindən istifadə edirik, kasın digər armaturlarından istifadə edirik. Yəni, çox münasib qiymətədir və keyfiyyəti də yerindədir. Misal üçün, burada bir hidrozərbə amortizatorumuz var, gələcəkdə burada da olacaq. Bu, Türkiyənin Jassy firmasıdır. İtalyan analoqları ilə müqayisədə 2 dəfə yarım aşağıdır qiyməti, amma yenə də öz işini görür. Burada da biz büdcəni aşağı eləsək də,
Yani keyfiyyəti və texnologiyanı salmamış aşağı. Burada görə bilərsiniz ki, duş 20'lik boru ilə çəkilib. Digər bütün borular 16'lıq olsa da, duşlarımız soyuqda da, istidə də 20'lik ilə çəkilib. Divarçı unitaz. Çoxları deyir ki, bu sistem çox bahadır. Nə bilim, 5 dəfə, 6 dəfə elə bir şey yoxdur. Bax, bu deməli, Alkaplast'ın asma unitazının rezervuarıdır. Bu təbii ki daha bahalı modeldir. Çox önə çıxmayaq deyə biz bura 8 santimetrlik model seçmişik. Amma bunun sadəsi digər sanitar qovşaqda olan 250 manatdır. Düymə ilə bir yerdə təxmini qiyməti belədir. Və bir ədəd unitaz da buna üstünə assaz təxmini 550 manat civarında bir şey alınacaq. Yerdə qoyulan klassik unitaz belə ortadan da aşağı olan keyfiyyətdə hardasa 300 manatdan başlayır. 200-250 manat fərq var burada qiymətdə, amma nəticədə siz gözəl dizayn, etibarlılıq və gigiyena əldə etmiş olacaqsınız. Gigiyenik duş yenə də bizdə burada Ece firmasına məxsusdur. Maksimal olaraq belə kranın hər bir şeyi 90-100 manat arasıdır. Və trap. Əsas bu kiçik trap. Heç kəs bunlara önəm vermir. Amma burada Alkaplast trapıdır bizdə. Yəni burada həm quru qapama var, həm yaş qapama. İndi trapın müəyyən hissələri yerində deyil. Vaxtı gələndə qoyulacaq. Amma büdcəli trap kimi, misal üçün Alkaplastın onun ona olan traplarına istifadə eləmək olar. Yəni düşünərsiniz ki, bahadır. 35-40 manat arasında qiyməti var bu trapın. Adi Türk trapları 11-15 manat arasındadır. 21 manatı olan modelləri var. Bu olan hamısına elə bil ki dərs deməyə hazırdır. Çünki bu trap özü 31 ya 32 litr dəqiqədə su keçirə bilir. Amma digər Türk trapları var. Adlarını çəkmək istəmirəm. Ora bir stəkan su töküləndə trap boğulur. Bu evdə bu bütün isti soyuq su təchizatı sistemində ən keyfiyyətsiz şey, bax bu kollektor qutusudur. Bu çox yerdə istifadə olunur və çox vaxtı təmirin sonuna artıq pastı gəlib çıxır. Bunun yerli istehsal olanı da var, Türk istehsal olanı da var. Yaxşı qorusanız, yəni gedər. Çox kiçikdir, yəni hündürlük baxımından, en baxımından hər ölçüdə var, amma hündürlük baxımından çox kiçikdir. Və mənim sevmədiyim bir şeydi, amma bəlli bir büdcə olanda bundan da istifadə etmək olar. Kollektor kimi burada mənzil tam isidilən döşəmədir. Rotometrli kollektordan istifadə olunub, yenə də KAS-ın rotometrli kollektorudur. Və bugünkü günümüzdə ən büdcəli rotometrli kollektorlar sırasında bəlkə ikincidir, bəlkə də birinci. Vintillərdə yenə də KAS-dır. Lakin borular artıq İtaliyadır. Çünki borular o qədər çox istifadə olunmur və bu bizim sistemimizin onurğa sütunu olduğuna görə burada qənaət etmək olmaz. Bacardığımız qədər qənaət edirik, amma yenə də budur. Yəni burada boru, 26'lıq borunun 1 metrəsi izolyasiyada 10 manat təxminən. Bu plastik boru ilə müqayisədə 2 dəfə bahadır. Lakin plastik borunun hər 4 metrəsində biz bir muft qoymalıyıq və ya hər döngədə bir 90 dərəcə dirsək qoymalıyıq. Onlar da hamısı potensial təhlükədir. Burada isə calaq buradadır, göz qabağında və boru birbaşa qazanxanaya gedir. Üstündə zavod istehsalı defekt olmasa, o boruya heç vaxt heç nə olmayacaq. Mənzildə kanalizasiya da çəkilib təbii ki, amma kanalizasiya artıq altda qaldığına görə mən onu sizə göstərə bilmirəm. Bu mənzildə, bu və digər bizim işlərimizdə olduğu kimi biz Almaniya istehsalı, yəni Alman brendi olan Ossendorf markasına istifadə eləmişik. Ossendorfun əksər məhsulları Rusiya Federasiyasında istehsal olunur. Amma elə borular var ki, sırf Almaniyadan gəlir. Bu 90'lıq, 32'lik və 40'lıq kanalizasiyadır. Niyə görə bu məhsullardan istifadə edirik? Bu reklam deyil. Bu ən əsası biz özümüzü sığortalayırıq. Çünki hər hansısa sızma baş versə, bu problem bizim başımıza çatlayacaq. Sonra isə ev sahibinin və ya əksinə fərqi yoxdur. Yəni kanalizasiya sistemi də su sistemi kimi etibarlı olmalıdır.
müəyyən kanalizasiya markaları var ki, onları bir-birinə keçirdikdə aralarında boşluq qalır, su buraxa bilir və s. Yəni, keyfiyyətsiz kanalizasiya boruları nə qədər ucuz olsalar da istifadə etməməyinizi tövsiyə edirəm. Türk brendləri var, hansı ki keyfiyyətlidir, keyfiyyətindən şübhəm yoxdur, amma onların əksəriyyəti PVC materialından istehsal olunub. PVC zərərli olmağı bir yana, PVC isti suya davamlılığı çox azdır. Bizim istifadə elədiyimiz kanalizasiya isə deməli polipropilendir və o 90 dərəcəyə qədər temperaturlu, təbii ki, qısa müddətli o temperaturlara dözə bilir. Və türk kanalizasiyaları çox vaxtı daha baha olur. Ossendorf istifadə etməyimizin bir səbəbi də odur ki, Ossendorf deməli kanalizasiyanın diametrləri fərqlidir. Yəni çox böyük çeşidi var. Yəni başlayır 32-lik kanalizasiyadan, sonra 40 mm-lik, 50 mm-lik, 70 mm-lik, 90 mm-lik, 110 və üzü yuxarı. Yəni biz hər təyinata uyğun olan diametri bu kanalizasiya brendində tapıb öz işimizi tətbiq eləyə bilərik. Beləliklə də hardasa səviyyədə qabağa düşə bilərik, hardasa hündürlükdə və yəni, ümumiyyətlə bütün istədiyimiz şeyləri tətbiq edə bilərik. Mənzildə yeganə polipropilen boru. Ən bahalı hissə budur. Bu da Rusiya istehsalı RTP firmasına aiddir, hətta Amerikankaları da, yığılma muftaları Azərbaycan dilində desək. Yəni, yeganə polipropilen hissə buradır. Sayğacdan birbaşa 26-lıq Pexalpex boru gəlir. Bir calaq sayğacın yanında, bir calaq burada. Normalda biz bunu polipropilenlə çəksəydik, oradan bura bir ən aşağısı 7-8 dənə üstündə dirsək, muft və s. kimi calaq olacaqdır. Burada yenə də Casia firmasının təzyiq reduktorundan istifadə olunub. Çünki bu təzyiq reduktorun qiymətin ucuz olmağına baxmayaraq çox rahat tənzimlənir. O birisi reduktorlardan fərqi odur ki, onlarda burada qapaq olur, açırsan, sonra altı bucaq açaraq da tap tənzimlə. Burada bunun öz xüsusi qulpu var. Salırsınız, yəni ev sahibi özü də tənzimləyə bilir rahatlıqla. Deməli, bahalı məhsullardan biri, deməli, burada bizdə Atlas filtridir. Təxminən 110-120 manatdır bu dəst. Ən yaxşılarındandır bazarda. Burada ekonomiya eləməli bir şey yoxdur, çünki heç bunun analoğu yoxdur. Var digər rus məhsulları, amma bu qədər keyfiyyətli və yəni qalın materialdan həm də üçlüsü yoxdur. Burada dizayn xarakteri daşıyan yeganə bir şey alüminium lövhəsidir. Bu artıq xərc kimi də ola bilər və ya siz birbaşa rəngin üstündən quraşdıra bilərsiniz. Yəni bu vacib element deyil. Bunun sizin sisteminizə əhəmiyyəti təsir olmayacaq. Bu sadəcə dizayn xarakterini daşıyır. Və əsas məsələ söz verdiyim kimi axırda kombi haqqında. Bu Warmhouse Yeva 24 kW-lı kondens tipli 2 konturlu qaz qazanıdır. Deməli Warmhouse Yeva 24-ü niyə görə seçmişik? Çünki bu bazarda ən ekonomik qiymətinə görə ən münasib deməli kombidir. Bu kombinin təxmini 1250 manat qiyməti var. Bundan aşağı kondens tipli kombi yoxdur. İndi niyə görə şəxsən mənim bu markadan xoşum gəlir? İzləyicilər arasında bəzilər deyə bilər ki, keyfiyyətsizdir, problem yaşayırıq və s. Amma bu həqiqətən də çox gözəl modeldir. Mən hətta düşünürəm ki, gələnin evimdəki kombini dəyişim. Məndə evdə Navien dayanıb 24 kW-lıq konveksiya tipli kombidir. Mən onu Warmhouse-a dəyişmək istəyirəm. Niyə görə onu da birazdan deyəcəm. İndi isə sökək bu kombin içinin tərtibatına baxaq. Servisin gözündən uzaq, çünki hələ zəmanət verilməyib. Bir dənə buranı göstər. Nivalara 5 umka vurursa, 5 umka deyilən. Ha, burada artıq var. 5 umkaya pul xərcləməyəcəyiz. Bir dənə bunun içinə baxın, hamısı səs və istilik izolyasiyasından yanmayan materialla örtülüb. Bunun ön hissəsi,
sesine bakın. Evinizdeki kombini bir tane böyle vurun, göreceğiz ki ondan kazan kapağı sesi gelir. Bu hakikaten de reklam değil, sadece insanların, mühendislerin öz məhsuluna yanaşmalarını size göstermek istedim. Bak burada da həmin yumuşak materialdan var. Burada da var. Üstte yoxdur, arxada yoxdur, ama yanlarda var. Ve bir tane de diğer nüans var burada. Diğer nüans odur ki, bütün bak, demeli texnoloji dəlilər hamısı rezin kipkəzlərlə bağlıdır. Yəni bura bir dənə toz da girə bilməz bu kombin içinə. Kombin qabağında belə bir razyon var. Yəni birləşmə yeri var. Bu elektron diaqnostika üçün nəzərdə tutulub. Yəni xüsusi planşet vasitəsilə. İndi ola bilər Azərbaycanda yoxdur, amma var belə bir şey. Planşeti sağlar, burada diaqnostika eləyirlər. Səhv etmirəmsə, bu tip kombi 98 deməli xəta kodu göstərə bilir. 98 xəta kodu da çox böyük göstəricidir. Burada bir ədəd də elektron qoşulma var. Buradan da nəsə diaqnostik eləmək olar. Və bütün lazım olan birləşmələrə aha. Biz buradan müdaxilə eləyə bilərik. Ah, burada böyle bir qapağın altında bütün montajçıya lazım olan deməli otaq termostatı çıxışı, bir de open term bağlantısı burada var. Open term bağlantısı xüsusi termostatdır, ağıllı termostat. Deməli qazanın plastik gövdədə paslanmaz poladdan odluğu var, kondens tipli odluğu. Bu qazan digər qazanlardan, yəni kanalda digər videolardan görə bilərsiniz. Bu qazanlar isidilən döşəmədə 35%-ə qədər qaz qənaət edir. Çox səssizdirlər, ekonomikdirlər və bu qazanların üstündə, bu kombilərin üstündə siz temperaturu, istilik sisteminin temperaturunu 20 dərəcəyə qədər sala bilərsiniz. Bu da sizdə yazda və payızda kömək ola bilər ki, ayağınızın altı buz kimi olmasın, amma otaq da qızmasın. Yəni belə üstünlüklər var. Qazan içində deməli ağıllı Alman istehsalı nasos var, modulyasiya nasosu. Yəni hidravlik qrupu, hətta brend İtaliya kombilərin üstündəki kimi plastikdən yox, tamamilə latundandır. Digər şeylər də standart, yəni genişləmə çəni. Fan var burada 10 pilləli və modulyasiya, kondens qazanlar üçün modulyasiyon, deməli qaz klapanı. İndi ola bilər ki, mən nəyəsə səhv deyərəm, çünki mən kombi üzrə mütəxəssis deyiləm, amma bunun tərtibatına baxın, hər yerdə yanmaz, deməli, gembriklərin içində kabellər, yəni çox keyfiyyətli eləyiblər. Və bu kombinin ən böyük üstünlüyü nədir? Bu qabağından baxırsınız ki, 3-4 dənə düyməsi var, elə bil ki, nuh əyyamından qalıb, amma əslində belə deyil. Bu, deməli, firmanın otaq termostatı var, 180-200 manat aralığındadır. Open term, deməli, protokolu vasitəsilə bura qoşulur 4 dənə naqillə. Və ağlı termostat var, hansın ki, siz otağa qoyursunuz. Otaqda istədiyiniz dərəcəni tənzimləyəndə qazan fasiləyə gedir. Amma ondan əlavə, siz mobil telefondan da qazanın bütün funksiyalarına və 40-dan və 40-a yaxın xəta kodlarını görə bilirsiniz. Hətta qaz kəsilərsə və qazan alışa bilməzsə, sizə mesaj şəklində bildiriş gələcək ki, qaz yoxdur və siz onu uzaqdan, evdə olmadan reset eləyib yenidən işə sala bilərsiniz. Suyun təzyiqini telefonunuzda görə bilərsiniz və aylıq, həftəlik proqram vasitəsilə deməli qazanınızı işləməyə məcbur eləyə bilərsiniz. Ya işləməyə ya da fasilə eləməyə. Bu tək kombilərə yox, Warmhouse-un qazanlarına da aiddir. Haradasa 55-dən ya 50 kilovattdan başlayan qazanlarında tam ideal uzaqdan idarə etməsi var. Mən düşünürəm ki, növbəti işlərimizdə çox istifadə edəcəyik. Çünki yəni, qiyməti çox münasibdir. Bura sərf olunan texnologiyalarda bugünkü
diğer Alman brendlerini de yani üstelir. Ben eminim ki yakın 2-3 ilde eğer bu şirketin servisi normal işleyerse Azerbaycan'da bu en kabarcıl məhsullardan biri olacak bizim bazarda. Yani bu kadar dostlar. Ben düşünürüm ki büdcəli istilik ve santexnika sistemi necə olmalı diye o suala cevap verebildim. Yani siz 70-80 min ev alırsınızsa 2000'də artıq xərcləyib evin ən əsas vacib olan hissələri, elektrik işi və santexnik istilik sistemi, isti soyuq su təchizatlı sistemlərinə, yəni 1-2000 artıq buraxmaqla onları daha keyfiyyətli, daha komfortlu və daha uzun ömürlü edə bilərsiniz. Özünüzə yaxşı baxın, yoxdur qoy qalıb. Это моё же коронное слово стало. Отключай шарманку.